Kimisə Mona Lisa-nın şəklini, portretini çəkməklə məşhurlaşır və böyük ad qazanır. Kimlərsə sadəcə tikiş maşından başlayıb böyük dizaynerliyə qədər uğur qazana bilir. Əvvəl xatırlayırdım, mən uşaqlığımda bunu görürdüm. Tutaq ki, tikiş maşınları belə idi, bu belə aparat var idi. Mənim gildə var idi və pedalı var idi, ayağından da belə basırdım. Bilmiyorum, pedalı görməmişəm, amma biləyəm ki, belə-belə edirdim, belə-belə. İndi isə avtomatla, indi isə deyəndə çoxdan əslində, avtomatla rahat belə gedirsən, istənilən parçanı götür və ideyalarını məhdudluq qoyma. İstənilən geyimlə bağlı, dizaynla bağlı ideyanı həyata keçə bilərsən, tikiş maşınlarını. Amma tikiş maşınlarını seçərkən, ümumiyyətlə onlara necə qulluq etmək lazımdır, bu haqda bizim sürətimiz olacaq. Tikiş maşını belə əzizləyirsən, necə qulluq edirsən, təmizləyirsən. Elektron tikiş maşınları həm evdar xanımların, həm də ateliyelərin əvəz olunmaz avadanlığıdır. Bu maşınların ev şəraitində və sənaye müəssisələrində istifadə olunan növləri var. Ev tikiş maşınları seçilir tikiş sayına görə. Məsələn, 14 tikişdi var, 18 var, 25 var. Ev maşınlarda sürət çox aşağı olur. Amma peşəkarlarda sürət, əsas da seçim ondadır. Yəni, peşəkar maşınların sürəti çox olur. Seçim edərkən diqqət etmək lazımdır. Dəmir korpus olmalıdır, servis olmalıdır ən əsası. Ehtiyat hissələri təmin edən firma olmalıdır. Tikiş maşınlarından istifadə zamanı bəzən müəyyən texniki problemlər baş verir. Bu zaman maşının ehtiyat hissələri yoxlanılmalıdır. Yararsız hala düşən detalları ya ev şəraitində, ya da servis xidmətində yeniləmək mümkündür. Həm ev maşınlarında, həm ateliyyə tipli sənaye maşınlarında tez-tez xarab olan bu Cernok sistemidir, saf dolaşır. Yəni, bir də burada plaka deyilən bir şey var. Bunlar tez-tez açılıb, bu təmizlənməlidir. İğnələr də burada dəyişəndə xanımlar fikir versin, yarıq olan hissə üzbəyiz duranda sol tərəfə baxır. Ev tipli maşınlarda yarıq üzbəyiz baxılır. 6 aydan bir yağları dəyişilsin, ev maşınlarında bu hissələr sökülsün, petka ilə çerinoklara yağ vurulsun. Yəni, orada maşınlarda çerinok karifə sistemi qapanır, sıxılır. Tikiş maşınlarının funksiyalarından uzun müddət yararlanmaq üçün istifadə qaydalarına düzgün riayət etmək lazımdır. O zaman işiniz rahat, tikiş maşınınız isə uzun ömürlü olar. Gülnaz Hacıyeva, Emin Əhmədzadə, Rəşidə Zülfüqarova, Tele Səhər.